Salam, günün ən nəzərə çarpan mövzularının müzakirəsi ilə Nəzər Nöqtəsi efirdə öz işini davam etdirir. Qlobal iqtisadi böhran və onun hər birimizin həyatına təsiri az qala bütün mövzuları ikinci plana atdığı bir vaxtda biz Avropa Şurası Parlament Assambleyasının qış sessiyası, tezliklə keçiriləcək qış sessiyası barədə söhbəti təbii ki, ikinci plana keçirmək istəmədik. Yəni bu kifayət qədər əhəmiyyətli bir mövzudur və bu mövzunu biz qonağımızla davam etdirəcəyik. Beləliklə təqdim edirəm. Fazil Mustafa, millət vəkili, Bakı Dövlət Universitetinin hüquq fakültəsini bitirib. Fəlsəfə üzrə fəlsəfə doktorudur. Azərbaycan Xalq Cəbhəsi sədrinin müşaviri, sədr müavini olub. Böyük Quruluş Partiyasının başqanıdır. Parlamentin İnsan Hüquqları Komitəsinin və AŞPA-nın Azərbaycan nümayəndə heyətinin üzvüdür. Fazil müəllim, xoş gəlmişsiniz. Xoş gördük. Mövzumuz sizə bəlli oldu. Tezliklə qış sessiyası başlayacaq və mən istərdim ki, bu qış sessiyasından biz nələr gözləyirik, hansı gözləntilər var, gündəlik barədə. Birinci onu qeyd edək ki, bizdə bildiyiniz kimi bu ilin noyabr ayında parlament seçkiləri keçirildi və parlament seçkilərində Azərbaycan nümayəndə heyətinin AŞPA-dakı tərkibində də müəyyən dəyişikliklər oldu. Nümayəndə heyətinin səlahiyyətinin birinci təsdiqi məsələsi gündəmdə durur. Bu məsələ bu sessiyada həllini tapacaqdır. Çünki yeni bir dönəm fəaliyyətə başlayırıq. Yeni tərkib. Bəli, yeni tərkibdə burada bir neçə nəfər, 3 nəfər daha doğrusu dəyişiklik var köhnə tərkiblə müqayisədə. Və hesab edirəm ki, bu dəfəki kollektivin fəaliyyəti də uğurlu olacaqdır. Ötən gündə biz Milli Məclisin sədri hörmətli Oqtay Əsədovun yanında da ayrıca bir müşavirəmiz oldu, bu müzakirələr oldu və yeni heyətin də fəaliyyət istiqamətləri orada bir daha dəqiqləşdirildi. İkinci, burada Azərbaycan üçün aktual olan bir neçə vacib məsələlər var ki, bu gündəmdə olacaqdır. Ona indi biz qayıdacağıq. Və üçüncü, ən vacib məsələlərdən biri Parlament Assambleyasının prezidentinin seçilməsidir. Yeni prezidentin, indiki mövcud prezidentin səlahiyyət müddəti, Anna Braserin səlahiyyət müddəti başa çatır və onun yerinə də başqa siyasi qruplardan bir nəfərin namizədliyi. Çox güman ki, demək, Xalq Partiyasından onun fraksiyanın lideri Pedro Agramuntun namizədliyi orada... Yalnız bir namizəd var? Yox, bir neçə namizəd ola bilər. Ötən dəfə məsələn 2 namizəd idi. Volterlə Braserin namizədliyi idi. Braserin namizədliyi liberal qrupdan verilmişdi. Volter isə biraz daha çox müstəqil namizəd kimi irəli çıxmışdı. Braserin namizədliyi uğur qazandı, o seçildi. Fazil müəllim, biz əlbəttə ki, Azərbaycanı düşündürən məsələlər, bizim gözləntilərimiz barədə xüsusilə danışacağıq. Amma gəlin başlayaq qlobal məsələlərdən. Mən sessiyanın gündəliyinə nəzər saldım və orada kifayət qədər, yəni qlobal mövzular öz əksini tapıb və biz bilirik ki, bu qlobal məsələlərdən biz heç də kənarda qala bilmirik. Elə bu qlobal iqtisadi böhran da bizi kifayət qədər etkilədi və hansı məsələlər, yəni dünya üçün əhəmiyyətli olan hansı məsələlər müzakirə olunacaq? Bilirsiniz, burada ayrıca dünya üçün mədəni məsələlər var, sosial, sağlıqla bağlı, qadın hüquqları ilə bağlı, bərabərliklə bağlı, miqrasiya ilə bağlı. Burada başlıca olaraq 2 istiqamət daha çox qabarıq özünü göstərir. İndi dünyada Avropanı xüsusilə narahat edən miqrasiya problemi, onunla bağlı AŞPA-da bir neçə sənədin qəbul olunması gözlənilir. Ayrı-ayrı sənədlər orada təqdim olunubdur. Miqrasiya probleminin necə həlli məsələsi. Bu, bütün Avropa qurumlarını bu maraqlandırır. İkinci vacib məsələ isə terrorizmə qarşı mübarizədə səylərin birləşdirilməsi istiqamətində məsələlərin müzakirəsidir. Burada ayrı-ayrı açıq debatlar olacaqdır və debatlarda da səslənən təkliflər nəzərə alınaraq konkret sənədlər ortaya qoyulacaqdır. Ona görə də hər dəfə bu mövzular əslində ən aktual mövzular olur. Sonra uşaq hüquqları, qadın, miqrasiyanın gətirdiyi problemlərin içində xüsusilə də uşaqların təhsildən uzaq qalması, müəyyən dərəcədə cinsi və əmək istismarına məruz qalması, başqa deyək ki, problemlər burada öz əksini, sosial problemlər, sonra mədəniyyət məsələlərlə bağlı, mədəniyyət abidələrinin dağıdılması ilə bağlı məsələlər müzakirəyə çıxardır. Bu da elə birbaşa terrorizmlə bağlı.
Doğru. Yəni bu gün qarışıq bir dünyada baş verən proseslər hamısı ayrı-ayrılıqda həm də siyasətin gündəminə daşınır və burada da ayrı-ayrı ölkələrin parlamentarları tərəfindən müzakirəyə layiq məsələlər kimi gündəmə gətirilir. Həm də bir-birindən ayrı şəkildə müzakirə olunması da mümkün görünmür. Sanki bir puzzle'ın ayrı-ayrı hissələridir. Tamamilə doğru. Həm də bilirsiniz, Avropa qurumlarının səlahiyyət dairələri də bir-birinə əslində qarışıblar. Avropa İttifaqı bir məsələni müzakirə eləyir. Sanki həmin məsələnin təkrarı ATƏT Parlament Assambleyasında olur. Bir növ başqa bir formada təkrarı Avropa Şurasında olur. Bizim üçün Avropa Şurası Parlament Assambleyası ona görə önəmlidir ki, biz orada öhdəliyimiz var. Yəni orada qəbul olunan qərarların icrası ilə bağlı bir öhdəlik daşıdığımıza görə onun qərarları bizi daha çox maraqlandırır. Avropa İttifaqı bizdən kənarda hansısa bir parlamenti qərar qəbul eləyəndə bunun birbaşa bizə icra mexanizmi nəzərdə tutulmur. Biz bundan bəzən uzaq da dura bilərik, qəbul etməyə də bilərik. İndi şərq tərəfdaşlığı proqramı da biraz təxirə salınıbdır. Ona görə də bu Avropa Şurası Parlament Assambleyası daha vacib bir qurum kimi bizim üçün, Azərbaycan üçün onun qərarlarına diqqətlə, həssas yanaşmağa borcluyuq ki, oradan əleyhimizə hər hansı bir, yaxud da bizim maraqlarımıza zidd qərarlar çox da qəbul olunmasın. Aydındır. Fazil müəllim, qayıdaq Azərbaycana bilavasitə dəxli olan, Azərbaycanı narahat edən məsələlərə. Azərbaycanın narahatçılığından öncə onu deyim ki, verilişi başlamazdan öncə bir erməni saytlarına da göz gəzdirdim. Yaman təşvişdədilər. Və siz artıq bilirsiniz, bu nə ilə bağlıdır? Bəlli məruzələr, demək, qətnamə layihələri müzakirə olunacaq sessiyada. Mən istəyirəm siz bu barədə bir qədər ətraflı danışasınız. Onları təşvisə salan hansı məruzələrdir? Bildiyiniz kimi orada bizi Azərbaycanı və Ermənistanı maraqlandıran iki ciddi bir məruzə var. Biri demək Volterin hazırladığı bu regionda olan vəziyyətlə bağlı problemləri əhatə edən qətnamə layihəsidir. Bu da komitədə artıq yüksək səs çoxluğu ilə qəbul olunubdur. İkinci isə Markoviçin qəbul elədiyi Bosna-Hersegovinadan olan parlamentar ekoloji fəlakətlə bağlı, Sərsəng su anbarının vəziyyəti ilə bağlı hazırladığı məruzədir. Bu məruzədə bir şey xarakterik cəhət budur ki, onların hazırlanmasına Ermənistan, baxmayaraq Avropa Şurası qarşısında öhdəliyi var, Ermənistan iştirak etmədi və onların hazırlanmasına yardım etmədi. Bu yalnız Azərbaycan tərəfindən bu dəstəkləndi və onlar da bu məruzənin hazırlanması üçün müxtəlif səfərlər etdilər, görüşlər keçirdilər, tədbirlər keçirdilər və Ermənistan buna mane olmaq üçün hər cür cəhdlər əl atdı, amma buna nail ola bilmədi və ən maraqlı da odur ki, komitələrdə, müvafiq komitələrdə bu sənədlər yüksək səs çoxluğu ilə qəbul olundu. Qəbul olunandan sonra adətə Avropa Şurası Parlament Assambleyasının təcrübəsində belədir ki, komitədə qəbul olunan sənədlər plenar sessiyada da ümumiyyətlə qəbul olunurlar. Amma burada bir maraqlı məqam var ki, ermənilərin narahatçılığı əsas bir vacib bir məsələ ilə bağlıdır. Hər iki sənəddə də nəzərdə tutulan ifadələr ermənilər üçün çox riskli və təhlükəli, ilk dəfə Avropa Şurası tarixində olan tezislərdir. Bu tezislər nədən ibarətdir? Birinci növbədə Ermənistan ordusu tərəfindən Azərbaycan ərazisinin, Dağlıq Qarabağ və ətraf rayonunun işğal olunması faktı orada ifadə olaraq bir neçə dəfə təkrarlanır. Və Ermənistan başa düşür ki, indiyə qədər sənədlərdə onun çalışdığı o idi ki, Dağlıq Qarabağ münaqişəsi ifadəsi daha qabarıq yer alsın və Minsk qrupu çərçivəsində məsələnin həllini bəhanə gətirərək belə bir sənədə ehtiyac olmadığını Avropa Şurası Parlament Assambleyasının nəzərinə çatdırsınlar. Amma bu sənəd qəbul olunandan sonra bir presedent yaranır. Artıq Ermənistana qarşı onun işğalçı siyasətinin ifşa olunması ilə bağlı konkret bir sənəd gələcəkdə digər sənədlərin qəbul olunması üçün presedentə çevrilə bilər. İşğal faktının orada qeyd olunması Ermənistanı ciddi narahat edir. Ona görə də bütün lobbiçilik fəaliyyəti hərəkətə keçib və çalışırlar ki, bu qətnamənin qarşısını alsınlar. Bildiyiniz kimi bu qətnamə Azərbaycan Milli Məclisinin üzvü Elxan Süleymanovun çox ciddi çalışmaları nəticəsində layihəsi təqdim olunmuşdu və onun layihəsi əsasında bu məruzəçi təyin olundu, məruzələr hazırlandı və çox ciddi bir işlər göründü.
Hətta sərsək su anbarı məsələsi indiyə qədər bizim leksikonda çox da tez-tez hallanmırdı. İlk dəfə idi biz o mövzuya da ilk dəfə dünya ictimaiyyətinin diqqətinə gətirə bildik ki, bu ekoloji təhlükə nə qədər ciddidir və bunu Avropa Şurasında parlamentarlar artıq qəbul etmiş oldular.